Asan xidmət vətəndaş məmnunluğunu artırmağa nəzərə alaraq şimal bölgəsində səyyar xidmət göstərir. Belə ki, 1 oktyabr tarixindən artıq səyyar asan avtobusu Xaçmaz şəhərində vətəndaşlara xidmət edir. Burada stansiyonar xidmətdən fərqli olaraq nisbətən az sayda daha vacib xidmətlər göstərilir. Xidmət hazırda xidməti avtobusun içində və statistika idarəsinin binasının içində aparılır. Hər iki ayrılmış yerlərdə xidmət üçün lazımi şəraitlər yaradılıb. Səyyar asan xidmət avtobusu oktyabr ayının 31-nə kimi Xaçmaz şəhərində vətəndaşlara xidmət göstərəcək. Xidmətlərimizin siyahısına daxildir. Şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, daşınmaz əmlakla bağlı əməkdarın qeydiyyatı, vətəndaş vəziyyəti aktlarının dövlət qeydiyyatı, tibb xidməti, qan qrupu, göz rəngi, boy ölçüsünə bağlı tibb xidməti və rüsumların, xidmət haqqlarının ödənilməsi ilə bağlı bank xidməti fəaliyyət göstərir. Qeyd edək ki, şimal bölgəsi üzrə asan xidmətin inzibati binası Quba şəhərində yerləşir. Siyəzən, Şabran, Xaçmaz, Qusar və Quba rayonlarının sakinlərinə xidmət göstərir. Səyyar asan xidmətinə müraciət etdim ki, şəxsiyyət vəsiqəsinin bərpası ilə əlaqədar çox minnətdara operativ münasibət göstərirlər. Həddindən artıq da razıyam. Gəldim, xidmətdən yararlandım. Sağ olsunlar, heç bir çətinliksiz yola saldılar. Aydın Adgözəlov, Qurban Vidadi oğlu, bugün informasiya proqramı üçün.